Kimdən soruşuram, vermir cavab. Qoy səndən soruşum, ay qoca dünya. Adəmdən yarandı cümlə cəhanda, nə haqqan eylədi, Qabil nədəndi? Həvva anam, Adəm yəqin ki, dədəm, gəldim sirr öyrənən qoca dünyadan. İskəndər də cavan getdi buradan, içmədi zülmətin suyun, nədəndi? Ərəstun gəlmişdi bir loğman idi. O təmiz ürəkli, saf vicdan idi. Özü möcüzəli bir insan idi, özü öz könlü ilə getdi, nədəndi? Dünya sirlərini bilseydim hərdən, gərək soruşaydım Nuh Peyğəmbərdən. Su alanda bütün cümlə cəhanı, öz gəmisin çəkdi yana, nədəndi? Patşahlıq verildi Haq Peyğəmbərə. Bir mələk buyuruldu Şah İskəndərə, məğrub məşruq verdül qədərə, kamına yetmədi, getdi, nədəndi? Sən göyə ucaqdın, deyir Cəmşidi, səndəki səadət ehtibar budur. İbrəm Xəllin üstə töhdürdü, odu alov yandırmadı, sirri nədəndi? Dünya əvvəlin nəbəs axırın nədir? Sənə şad gələnlər çox peşman gedi. Şirvanlı Ələhbər Şirazlı sədi çox açdı sirri, örtdün, nədəndi? Əzəldən bilseydim vəfanı məndə, ömür eyləyərdim bil sahillərdə, Yaradana alqış şükür min kərrə, gecə ilə gündüzün sirri nədəndi? Çox şamlar yandırdın, yıxdın çox qala, yaşatdıqca düşdüm 100 min xəyala, Həmziyə bəy dedim, bəs Rüstəm Zala, mərd ilə namərdin fərqi nədəndi? Çox yazdı haqqında keçmiş aşıqlar, bir-birindən sordu gənclər, uşaqlar, yalvarıram xəbər verir evlu dağlar, göydə ayaqsız durub, sirri nədəndi? Mən də gəlib baxdım bu pəncərədən, bir söz öyrənsəydim yəqin hərədən, dünya sənə gələn neysə buradan, getmək istəmir sirri nədəndi? Şair deyiləm, ancaq yazıram, dedim Adəm dədəm, Həvvadır anam, yazıb yaratdım ki, bəlkə usanam, bəs nəkam getməyin sirri nədədi? Çox sağ olun, Allah sizdən razı olsun, Allah köməyiniz olsun. Bilirsən, onun yazmağı əvvələ əskərlikdə olanda da olub. Sonra görürdün ki, bu Allah razı olsun, cəmi dünyasını dəyişənlərə rəhmət eləsin. Bu el arasında heç adı heç yanda çəkilməyib, özü bədahətən söz deyənlər olub da. Özü yazılışda qalmıb da, heç kimdə qalmıb. İndi Allah rəhmət eləsin, Ağabba Dagil kimi bir neçə elə bir bədahətən söz deyən adamlar olub. Amma indi görürdün ki, o adamlar Allah rəhmət elədən, qutarıb gedib, ya qalma bu adamlardan. Amma görürdün ki, o yaxşı adamlar görürdün, deyirdi ki, məsəlçün, öndə bir pəstən oxumağı da var idi. Yəni, görürdün ki, məsəlçün, biri deyirdi ki, filan kəs belə bir şey elədi, o bir beytiyə, bir kuplet belə bir şeir dedi. Əskəridə olanda da o olub, özü az olub da, yəni elə indi də götürəndə o qədər çox deyil, yəni. O yaşadığın yazıb da, yəni qıraqdan ona, məsələn, indi o yazdığının hamısını demək mümkün deyil, amma elə şey var ki, məsələn, heç bəlkəm də kimi üçünsə maraqsız olar, yenə tər olar, onda da işim yoxdur, amma o yazdığın öz həyatı üçün yazıb, yedə ünsiyyəti olanlar üçün yazıb. Yəni, məsələn, biri gəlib deyirdi, belədir filan. Tanınmış şair, Fikrət Sadıqla dostluğu hardan başlamış? Əskərlikdə. Əskərlikdə bir yerdə olublar. Orada bir şiirinin birində də deyir, ey gənc yaşlarımın dostu, yoldaşı, beləmi axtarar qardaş-qardaşı. Mən sizinlə çörək kəsmişdim dağda, o mayanı unudarmı heç uşaqda. Sonra mən 1979-cu ildə, beləm onda Bakıda qalırdım. Getdim ki, görüm, belə bir adam var da, tapım, görüm, kimdir, nətərdir bu görüşüm oyla. Getdim bir günləri, getdim, gördüm qapıda bir dənə qadın dayanıb. Salam verdim, dedi, nə lazımdır? Dedim ki, Fikrət Sadıq müəllim lazımdır. Düzü də heç tanımırdım axı, onda indiki kimi internet yox, şəkilin görəsən bir şeydir. O vaxt belə biraz çətin idi. Bir 10 dəqiqə dayandım, gördüm ki, gəldi. Qadın dedi ki, Fikrət müəllim budur.
Çörükdü, indi olmasın belə baxdı. Dedi, mən sizi tanımadım. Dedim ki, filan kəsin oğluyam da yani. Ha, öz əvvəl elə ilk dəfədən elə çörükəndə baxanda görüşmüşdük. Sonra kimliyimi biləndən sonra yap səmimi görüşdü. Apardı öz otağına, orada biraz söhbət elədik, ona əlaqədad oldu. O vaxt belə telefon zadı yox idi da, bir iş yerində olardı telefon, bir də evdə olardı. Mənə bir balaca bir kitab da verdi o. Üstündə yazı. Səhv eləmirəmsə kitabın adı Göydən Avar. Belə bir kitab idi. İndi də durur o kitab. Sonra götürdüm, bu başqa niyyətlə yox, amma Belənçiqinə o şeir təbinlə gələn bir şeydir. Da istədiyim vaxtı o yazmırsan ki. O haçan ki o təbi gəlir, haçan ki o təbi gəlir, onu da yazırsan o. Ona belə sual kimi də yox, amma belə bir şey yazdı ki, yəni bu nə demək, bu nədəndir? Yazı verdim, apardı. Baxdılar orada, o şair yoldaşlar da var idi, orada baxdılar. Özür istəyirəm, yəni şiiri yazdı Bahadır Yunisov. Və siz vaxtınızı... Apardım ora, aparanda dedim ki, bir konvertin arasına da qoymuşduq. Apardı, baxdı belə, əvvəl özü oxudu. Dedilər ki, müəllim, deyəsən, sizə məhdub gəlib, yoxsa nədir? Dedi, yox, bir dənə əskər yoldaşım var, belə bir şey yazıb ki, nə bilim, o lazımdır ki, cavab tapmaq. İndiki kimi yadımdadır, götürdü, apardı, o demək, iç-içə otaqlar idi da orada. Onda 26-lar bağının, indi bilmirəm haradadır, onda 26-lar bağının üstündə idi da, yazıçılar ittifaqı. Apardı, ora bərtdən oxudu, dedilər ki, dedi, bu kim yazıb? Dedi, əskər yoldaşımdır, yazıb, məndən soruşur. Dedilər Fikrən müəllim, o bilmək üçün gərək o qədər dini savadın olsun ki, o biləsən. Özü dedi, indi müasirlər, indi bilmirəm, qulaq asanlar nə qiymət verəcək, onda sözüm yox. İndi bəlkə də o kitabda da bəzi şeirlərinə əl gəzdiriblər, gəzdirmiblər, o da deyə bilmərəm. Amma ən doğru yazdığı budur da, yəni baxdı, belə oxudular. Oxudular, nəsə bəyənməyən olmadı da, yəni dedilər ki, ye bu adamın dini savadı var, ye nəsə daha belə bir şey dedilər.